Elhamdülillah Rabbil Alemin. Vessalatu vesselamu ala Resulillahil Emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Kasım el Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed ve ala ehli beytihi tayyibin tahirin el masumin el mükerremin. Siyum al-Hucca, Bakiyyatullah fil aradin. Ruhi ve arvahul alemin li turab meqdamihi l-fida. Ve la'natullah ala a'daihim ezma'in. Min al-ana ila qiyam yevmiddin. A'udu billahi min ash-shaytanir-racim. Rabbi şirah li sadri ve yassir li emri. Ve ahlul uqdatan min lisani yafqahu qavli. Məclis bildiyimizə görə İmam Hüseyn məclisidir və biz söz vermişdik imamın 7-sində bu Hüseyin Ədullah. Vacib səfərə getdiyimizə görə təxirə düşdü, bugünə təyin olundu. Ona görə də sizdən üzr istəyirəm ki, bir dəfə təxirə düşdüyünə görə. Hər halda Məhərrəm ayıdır. Bu ayları səfər ayının sonuna qədər xalqımızın belə bir ənənəsi var ki, Kərbəla şəhidlərinə matəm saxlayır. Və bu günlərdə Kərbəla hadisəsi haqqında danışılır, müxtəlif səpkilərdən bu mövzu araşdırılır və mən düşünürəm ki, nə qədər çox araşdırılsa daha yaxşıdır Kərbəla hadisəsini. Azərbaycanın müasir gəncliyi və ümumiyyətlə inanclı insanlar, ümumiyyətlə xalqımız anlasa, başa düşsə yaxşı olar. Kərbəla elə bir hadisədir ki, illər keçdikcə öz təravətini itirmir və xüsusilə də bu dövrlərdə Kərbəla hadisəsi çox aktualdır, həmişəkindən daha aktualdır. Bunu dəfələrlə demişəm ki, Kərbəla hadisəsi, bəzi mövzular var, belə deyək. O mövzularda adam çətinlik çəkir danışmağa. Bu iki səbəbdən ola bilər. Bəzən mövzu haqqında danışmağa söz az olur, adam çətinlik çəkir ki, nə danışsın. Bəzən isə mövzu çox zəngin olur, insan çətinlik çəkir ki, hansı cəhətinə işarə eləsin. Hansı cəhətdən məsələyə yanaşsın? Söz o qədər çoxdur ki, sözün çoxluğu danışmağı çətinləşdirir. Kərbəla elə bir hadisədir ki, mövzu həddən artıq çoxdur Kərbəla ilə bağlı. Ona görə də insan düşünür ki, bu mövzuya hansı qapıdan daxil olsun, necə izah eləsin. Ancaq mən düşündüm ki, Kərbəlaya hərə bir cür təhlil verir, tərif verir, bir cür təhlil edir Kərbəla hadisəsini. Müxtəlif təriflər eşitmişik Kərbəla hadisəsindən. Amma düşünürəm ki, ən münasib təhlillərdən biri budur ki, Kərbəla diri və canlı İslamdır. İslamın mücəssəməsidir. Şəhid Mütəhəri yazır kitablarının birində, bəlkə gənclər ya ağsaqqallarımız oxuyub, bu Həmasə-i Hüseyni kitabı var. Orada yazır ki, mən bir qərb ölkələrindən birinə səfərə getmişdim, bir belə deyə rəsm əsəri gördüm. Deyir, o əsər belə idi ki, bir qadın taxtın üstündədir, kişi arxa çevirib gedir. Deyir, soruşdum, bu nədir? Dedilər ki, bu Əflatunun məşhur fikrinin rəsm şəklində təcəssümüdür. O fikir nədən ibarətdir? Fikir bundan ibarətdir ki, insan hər şeyə qovuşduqdan sonra vüsal, deyirlər, hicranı dəfn eləyir. Yəni, insan bir şeyə arzulayır, ona çatır, sonra doyur, arxa çevirib gedir. Bu fikirdə həqiqət var. Deyir, o fikri rəssam əsərdə yaradıb, rəsm əsərində.
Bu fikrin müzəssəməsi, ifadəsi, həmin o portret yox, rəsm əsəridir. Kərbəla üçün də tərif demək istəsək, mən deyərdim ki, Kərbəla Quranın canlı müzəssəməsidir. Kərbəlanın o əsərdən fərqi budur ki, Kərbəla rəsm əsəri deyil, canlı bir əsərdir. Yəni, bütün Quranın həqiqətini ortaya qoyur, sərciyə qoyur. Quranın bütün mənalarını bir dəfəyə izah eləyir. Ona görə Kərbəla bitib tükənmir, yeniliyini də itirmir. Çünki birbaşa Quran təfsiridir. Amma biri var, təfsiri kitab şəklində yazasan, alimlər təfsir yazır, ayələri izah eləyir. Biri də var, bir iş görəsən, əməli şəkildə Quranı təfsir eləyib ortaya qoyasan. Bu, daha dərin hiss alır. Quran əbədi olduğu üçün Kərbəla hadisəsi də əbədidir. Necə Quranı oxuduqca elə bilirsən, təzə oxuyursan, bir alim deyirdi ki, yaşlı bir adam idi. Deyirdi, hər dəfə ayəni oxuyanda, istənilən ayəni təzə şey başa düşürəm. Və bu, sonsuza qədər davam eləyir. Quran heç vaxt köhnəlmir və Kərbəla Qurandan qaynaqlanır və Quranın bütün gətirdiyi dəyərləri canlı şəkildə üzə çıxardır, sərgiyə qoyur deyə Kərbəla hadisəsi heç vaxt köhnəlmir. Kərbəla hadisəsi bu qədər insanların ürəyində yer tapır. İldən ilə də aktuallaşır. Elə bir mövzu yoxdur ki, ondan danışasan Kərbəlada olmaya. Mən bunu sizə bir danışan adam kimi deyirəm. Yəni 20 ildir, lap cavan yaşımızdan danışmağa elə bil ki, məcbur olmuşuq boynumuza belə gəlir. Heç bilməmişəm, necə alınıb hər halda. Yəni, neçə il danışmaq təcrübəsi olan bir insan kimi sizə bunu deyirəm ki, istənilən mövzu haqqında danışmaq istəsən, Kərbəlada qaynağını tapırsan. Kərbəla dinin bütün mövzularına məna verir. Dinin bütün mövzularına hərarət verir. Belə bir mövzu yoxdur ki, Kərbəla hadisəsində o mövzu olmasın. Kərbəla hadisəsi Allah-insan münasibətinin bariz təcəssümüdür. İnsanın Allaha bəndəlikdə hara qədər ucala bilər. Kərbəla onu göstərir. Bir insan bioloji varlıq olaraq, Əllamə Təbətəbayının bir sözü var, deyir, bir insan dünyaya gələndə hələ insan demək olmaz. Hər bir dünyaya gəlmiş uşaq insan deyil. İnsan olmağa potensialı olan bir varlıqdır. Yəni, istəsə insan olacaq. Olmaya da bilər. Yəni, hər dünyaya gələn canlı insan adına dediyimiz, insan sayılmır. Hər bir varlıq, iki ayaq üstə gəzən varlıq, insan olmaq qabiliyyəti olan bir varlıqdır, potensialı olan bir varlıqdır. Və insaniyyətin yolu nədir? O, Allaha bəndəlidir. Allaha itayətdir. Allahın dediyi kimi yaşamaqdır. Nəfsi ağlın tabiçiliyinə gətirməkdir. Və Kərbəlada insan valih olur. Baxırsan, görürsən, bir qrup insandır, az sayda. Amma insanlığın hansı zirvəsinə gedib ucalıblar? Ki, insan gözü qamaşır o yerə baxanda, insanın halı dəyişir ki, insan hara qədər ucala bilər və nəyin hesabına belə ucala bilər? Allaha itayətin və bəndəliyin hesabına. Və digər tərəfdən, bir dəstə insan, o da insandır, həmin bunlara bioloji baxımdan heç bir fərqi yoxdur bu iki qrupun. İkisi də yiyir, içir, nəfəs alır, yaşayır, ikisi də canlıdır. Amma bunlar da nəfsə itayət nəticəsində tənəzzül eləyib, üzr istəyirəm, heyvanlardan da aşağı səviyyədə olan insanlardır. Bu da bir qrup belə insanlardır. Hədisdə var, insan mələkdən də üstün ola bilər, heyvandan da aşağı. Quran təfsiridir Kərbəla. Quran təfsiridir. İnni cailun fil ardı xəlifə. Mən yer üzündə özümə xəlifə yaradıram. Görün, insanın rütbəsinə baxın, Allah insanı necə tərif eləyir. Deyim, bu insan, bu varlıq məni təmsil eləyir yer üzündə. Xəlifə nə deməkdir? Bir-birini təmsil eləyəndə deyilər xəlifət. Allah insana bir rütbə verir ki, bu məni təmsil eləyir. Varlıq aləmində mənim nümayəndəm insandır. Kərbəla şəhidlərinə baxırsan, bax, Quranın bu ayəsini görürsən. Başqa ayədə yenə də insandan danışır. Quranı vərəqləyirsən, yenə də insandan çox yerdə danışır. Burada deyir, bu mənim xəlifəmdir. Başqa ayədə deyir ki, Ulaikə kəl-ənam bəlhum əzəl. Bunlar dörd ayaqlı heyvan kimi, bəlkə ondan da aşağıdırlar. Bu da insandır.
Kərbəla bu iki insanı qoyur ortaya ki, baxın, bu mələkdən üstün insanlar və bu heyvandan aşağı insanlar. Bunu biri var yazasan, bir də var göstərəsən. İmam Hüseyn bunu göstərir. Kərbəlanın özəlliyi bundadır. İmam Hüseyn əleyhissalam bunu göstərir. Və adam düşünür. Adam istər istəməz fikirləşir ki, bunlar neynədi bu dərəcəyə çatdı? Digərləri neynədi bu qədər alçaldı? Bu insanı fikirləşməyə vadar eləyir. Və görürsən, cavab sadədir. Qısa ömrü Allahın buyurduğu kimi yaşadılar, nəfsinə qələbə çaldılar. Digərlər isə nəfslərinə əsir oldular, nəfslərinə qul oldular. Qəd əfləhə mən zəkkaha. Mən həmişə öz-özümə fikirləşirəm ki, dini iki sözlə ifadə eləsin, din adamdan nə istəyir? Şəms surəsinə baxın. Və şəmsi və duhaha, vəl qəməri izə təlaha. Sayır, and içir. And olsun günəşə onun ışığına, and olsun aya, xeyli and içir, saymıram olar. And içir, adam oxuyur ki, görəsən, bu qədər anddan sonra nə deyəcək, nə buyurur? Niye, Allah niyə and içir ümumiyyətlə? Biz and içəndə birini inandırmaq üçün and içirik. Allah ki, Allaha inanan oxuyursa bu kitabı, inanmayan onsuz da inanmayacaq. İnanan da Allah and içmədi, söz Allahın sözüdür, ona inanır. Bəs niyə and içir? And içir ki, diqqətimizi cəlb eləsin ki, indi mühüm söz deyəcəm. Qulaq asın, görün nə deyirəm. Ayə, surə başlayır andlarla. And olsun günəşə, and olsun aya, and olsun gecəyə, and olsun gündüzə, and olsun nəfsə, onu yaradana və s. Antlardan sonra axırda nə deyir bu qədər and nə üçün idi? İki cümlə. İki cümlə bundan ibarətdir. Buyurur, qəd əfləhə mən zəkkaha və qəd xabə mən dəssaha. Təmizlənən nicat tapdı. Özünü çirkləndirən həlak oldu. Bu iki cümlə. Özünü təmizləyən nicat tapdı. Ruhunu çirkləndirən həlak oldu. Mən deyərdim, dinin insandan istəyi bu bir şeydən ibarətdir ki, özünü təmizlə. Dinin sözü budur. Din gəlib bu təmizlənmə prosesini həyata keçirsin. Bütün dini hökmləri təhlil edirsən, görürsən ki, insanı təmizləmək üçün gəliblər. Allah deyir, filan şey olmaz, filan şey olar. Onlar olmazın fəlsəfəsi haqqında yəqin düşünmüşsünüz. Niyə Allah məni nədənsə məhrum eləsin? Olmazdımı ki, hər şey desin, olar sənə? Allah məyər nəuzubillah xəsisliyə eləyirdi filan şey eləmə. Nəyə görə deyir bunu eləmə? Nəyə görə deyir bunu elə? Baxırsan, görürsən ki, insana yaraşdırmadığı şeylər deyir eləmə. Bu sənə yaraşmır. Vəssalam. Nədənsə məhrum eləmir. İnsana dəyər verir. Dəyər verdiyindən. Üzr istəyirəm, heyvana olar olmaz yoxdur. Onun dəyər aşağıdır. Eşdürsüz deyirlər şəriətimizdə, üzr istəyirəm, dörd ayaqlı heyvana bu haramdır. Ona halal, ona şəriət gəlməyir. İnsandır ki, layiq olub bu dərəcəyə çatıb ki, Allah ona deyir, olmaz. Olmazlara baxırsan, görürsən ki, nə yaxşı şeydir ki, bunları deyib eləmə. Nə yaxşı ki, bunları deyib eləmə, tərk elə. Çünki bunların heç biri mənə yaraşmayan əməllər. Mənə dəyər verir, qiymət verir. Dəyər verdiyinə görə rəva bilmir bunu eləməyə. Yoxsa nədənsə məhrum eləmir. Sən ona bəzən ləzzət gözü ilə baxsan, amma o ləzzət deyil. Allah deyir, daha üstün ləzzət verəcəm və daha üstün ləzzəti əldə eləmək üçün gərək bu heyvanı sənə yaraşmayan işlərdən çəkinəsən, ruhunda istedad olsun, əbədi nimətlərdən faydalanmaq üçün. Axı, biz bir aləmə köçəcəyik ki, orada ölüm yoxdur, ora əbədiyyət yeridir. Və əbədi aləmə köçmək üçün gərək böyük ruhun olsun. Ki nimətlərdən istifadə eləmək istedadın olsun. Ona görə bizi bir qısa müddət bu dünyaya göndəriblər və özümüzü təmizləməyə bizə tövsiyə ediblər. Kərbəlada görürsən, bir tərəfə baxırsan, qəd əfləhə mən zəkkaha, onun nümunəsini görürsən. Özünü təmizləyən nicat tapdı, bir tərəfdə onu görürsən. Bir tərəfə baxırsan, qəd xabə mən dəssaha, özünü çirkləndirən həlak oldu, onu da orada görürsən. İki şeyin ikisini də göstərir sənə. Nicat tapanlar kimlərdir, həlak olanlar kimlərdir. Onu canlı şəkildə nümayiş elətdirir. Hər şeyin nümunəsi Kərbəladadır. Hər bir şeyin nümunəsi.
Rıza məqamından danış Kərbəlada. Rıza nədir? İnsan düşünsün ki, Allah məndən nə istəyir? Addım atmamışdan qabaq. İmam Hüseyin əleyhissalam deyir, gedir Peyğəmbərə deyir, ya Resulallah, mənə yol göstərin, nə istəyir, Allah məni necə görmək istəyir? Gedir qəbrinə təvəssül edir, öz cəddinə. Özü durur yuxudan, yuxu görür. Peyğəmbər buyurur ki, İnnəllâhə qəd şəəə ən yərəkə qətilən, Allah səni şəhid görmək istəyir. Bəs qadınlar, İnnəllâhə qəd şəəə ən yərəhunnə səbayən, Allah onları da əsir görmək istəyir. Deyir, Allah belə görmək istəyirsə baş üstə. Rizanın ən ali dərəcəsini görürsən, ən üstün dərəcəsini görürsən. Ki Allah nə razıdırsa mən də ona razıyam. Durur, düzəlir yola, gedir. Yolda da soruşurlar, deyir, Allah belə istəyir. İzah eləyə bilmir. Çünki o cəmaatın səviyyəsi aşağı idi. Başa düşməzdilər İmam Hüseyin nə edir. Həccini yarımçıq qoyur. Həcci, hacılar bilir, ehram giyinib cəmaat Ərəfata çıxanda, çıxmaq haramdır ehramdan. İmam Hüseyin ehramdan çıxır. Çünki şəriyyətin sahibi bu özüdür. Gör, məsələ nə qədər mühümdür ki, həcci yarımçıq qoymağına dəyər. Allah məni Kərbəlada görmək istəyir. Mühüm olan budur ki, insan bilə Allah məni necə görmək istəyir. Neyin əməliyəm? Möminlərin çoxunun məncə problemi bugün bundadır ki, vəzifəsini bilmir. Hamı istəyir yaxşı iş görsün. Amma ən mühüm iş nədir, onu tapmaq çətindir. Yaxşı iş, hünər yaxşı iş görmək deyil, hünər ən yaxşı olanı eləməkdir. Çətinliyimiz bizim bundadır. Hamı çalışır yaxşı olsun, amma yaxşıların içində ən yaxşısını seçmək hünərdir. İnsan burada seçilir. Mövzular var, çox sözlər danışılır. Məncə problem bundadır ki, mühümdən mühüm olan mövzunu tapa bilmirik. Yoxsa danışanlar hamısı düz danışır. Quran ayəsi danışır, hədis danışır. Amma bugün lazım olan nədir? Onu tapmaqda çətinlik çəkir yerdən. Bugün daha vacib olan mövzu hansıdır? Onu tapa bilmirik. İmam Hüseyin də bildi ki, bugün ən vacib olan budur. Ona görə dəyər ki, həccə yarımçıq qoyasam. O birlər ibadət halındaydı. Təvaf edirdilərsə, amma hamısı boş şeydir. Çünki o yerdəki olmalılar orada deyildilər. Bütün din aradan gedəcək, bunlar həcc eləməklə məşğuldurlar. Həcc dinin bir hissəsidir. Din ümumiliyi də təhlükədədir deyə həccə gərək yarımçıq qoyub gedəsən. Odur ki, məmsin həccini qoyur gedir Allah rızası üçün. Bilir ki, Allahın razılığı o işdədir. Zahir şəkil eynidir, amma batın fərqlidir. Bir tərəfdə baxırsan, ikisi də namaz qılır. Amma biri imamətsiz namazdır, biri imamın yanında olan namaz. Mən bunu danışmışam da, sizə başı əlində nizədə aparır İmam Hüseynin başını. Yanındakına deyir ki, saxla namazımı vaxtında qılın fəzilətdə. Başa düşürsünüz, bu nə faciədir. Bu adam namaza bu qədər önəm verir, amma imamını öldürür. İnsan hərdən belə bir vəziyyətə də gəlib düşür. İnsan üçün belə bir hal da ola bilər. Çünki vəzifəsini bilmir. Nəfsinin əmri ilə hərəkət edir. Allahın hökmü ilə yox. İmam Hüseyin əleyhissalam Allah rızası üçün mübarizəyə başlayır. Hər mərhələsində Allahı görürsən. Allahın razılığını görürsən. Axırda da bunu çox eşitmişsiniz. Yəqin əzbər də bilirsiniz. Axır məqamıdır da. Təsəvvür eləyin, hər şeyini əldən vermiş bir insanın ömrünün son anlarıdır. Yəni, maddi nəyi var? Övlad cənazələri bir tərəfdə, qardaş cənazəsi başqa bir tərəfdə. Şəhid cənazələrinin əhatəsindədir bir insan. Özü də can verir, bədən yaralarla doludur, yaralardan qan axır, isti gündür, dodaq quruyur. Bu vəziyyətdə bir dənə də dağ çəkmək istəyirlər, gözü ilə görür ki, naməhrəm, namərdlər qadınlara da hücum edir, bunu da görür. Bilirsiniz, onu da görür. Başın qaldırır, baxır, görür. Allah imtihan edir, onunla da imtihan edir. Görür, indi düşmən danışır. Deyir, bu kişini bu vəziyyətdə görürəm ki, can verir, uzanıb. Mənə deyir, çox maraqlı gəldi, gedim buna yaxından baxım. Bunun axır anlarını seyr eləmək istədim. Ki, necə can verir bu?
Deyir, mən baxıram, görürəm ki, bu nəsə pıçıldayır. Səsi də zəifdir, səsini eşidə bilmirəm. Mən əyilməli oldum ki, görüm o nə deyir. Deyir, gördüm zəif səsdən. Allahla münacat edir, bu sözləri deyir. Deyir, ilahi, rizəm bi qəzaik və təslimən li əmrik. La məbudə sivak, ya qiyasəl müstəxisi. Deyir, ilahi, səndən gələn hər şeyə razıyam. Sənin əmri və təslimən və səndən başqa mənim heç bir məbudum yoxdur. Ey pənahı olmayanların pənahı. Axır anacan dönmür tutduğu yoldan. Başa düşür ki, Allah belə istəyir, vəssalam. Vəssalam. Özü də belədir, səhabələr də belədir. Özləri də belədir, səhabələr də. Səhabələri düşündürən bircə budur ki, görəsən Allah və bizim imamımız bizdən razıdır, yoxsa yox. Çətin imtihandaydılar o səhabələr. Amma İmam Hüseynin rizayətini düşünürlər. Hamısı can verəndə baxır, deyir, əvafəyit, ya Abu Abdillah, razı qaldım bizdən. Onları düşündürən, görəsən, razı sala bildiyim imamı. Onlar özlərini unutmuş insanlar. Ancaq Allah rizası üçün yaşayan insanlar. Eşitmişsiniz də, yəqin bu sözləri danışılıb. İki səhabənin danışığıdır. Mənə çox təsir edir bu şeylər. Müslim ibn-i Ovsəcə. Həbib ibn-i Məzahir, ikisi də seçilmiş səhabələrdir. Müslüm can verir, Həbib də diyanıb başının üstündə. Həbib ibn-i Məzahir gəlib, Müslüm ibn-i Ovsəcənin başının üstündə. İkisi də yaşlı adamdır, qoca adamlardır. Həbib Müslümə deyir ki, Müslüm can verirsən, mən səndən sonra qalmayacağım, mən də şəhid olacağım. Qalsaydım, deyərdim, vəsiyyət elə, mən də vəsiyyətə əməl edeyim. Amma mən dünyadan köçəcəm səndən sonra. Amma mən hər halda bir söz deyim sənə ki, bəlkə ürəyində nəsə qalıb dinən, mən eşidim. Bəlkə nəsə eləmək lazımdır sənin üçün. Son vəsiyyəti mən elə. Deyir, bu məqamda zəif səslə. Zəif səslə deyir ki, sənə o həzrəti qorumağı tapşırıram başqa heçinə. İmam Hüseynə işarə eləyir. Deyir, sənə tapşırıram ki, ruh nə qədər bədənindədir, can bədənindən çıxmamış, ona bir şey olmasın, ona ziyan toxunmasın. Muhammed Ali, Muhammedə salavat. Allahumma salli ala Muhammed. Allahın rızasını düşünür. Ehtiyac yoxdur, yaxşıdır. Rızanın bariz nümunəsini bu hadisədə görürsən. Şəhid olmağın gözəlliyini bu hadisədə görürsən. İmam Hüseyn gül dərmişdi elə bir baxçanın içindən. Şəhidliyi insanlara necə sevdirmək olar? Bu misalı bir alimdən eşitmişdim, çox xoşuma gəldi. Deyir ki, yaxşı paltarı, yaxşı libası cəmaata bəyəndirmək üçün neynirlər? Paltarı cəmaata bəyəndirmək üçün bir gözəl qiyafəli insan seçirlər, ona geyindirirlər o paltarı təbliğ eləmək üçün. Görmüşsünüz də, jurnalların qabığına vururlar. Paltarı sevdirmək üçün yaxşı bir qiyafəsi yaxşı olan insana onu geyindirib, cəmatı təşviq edirlər onu almağa. Şəhidliyi cəmata sevdirmək üçün İmam Hüseyn cəmatın içindən ən dəyərli insanları seçdi, şəhidliyi libasını geyindirdi əyinlərinə ki, insanlar şəhadətə şövq artsın, şəhidliyi sevsinlər. Odur ki, dərilərinin rənginə baxırsan fərqli, ictimai mövqeyləri fərqli, yaş fərqi, 13 yaşında oğlan, 90 yaşında kişi, hamı eyni dəyər ətrafında cəm olub. Hamı şəhadət şövqinə yaşayır. Amma bunu mən dəfələrlə demişəm, şəhidin məntiqi budur, öyrək ki, yaşamağım alınmadı, ölsəm yaxşıdır. Bu ciddi səhvdir. Bəzilər elə bilir ki, dinin sözü budur ki, dünya sizliyidir, ölün, gedin cənnətə, bu səhv yanaşmadır.
Məqsəd bu deyil ki, yaşaya bilməyənlər şəhid olurlar. Bu səhv yanaşmadır. Yaşamağı hamıdan gözəl bacaranlar daha dəyərli həyat üçün dəyərli ömürlərini verirlər. Kərbəla bunu öyrədir. Biz elə bilirik ki, bezir həyatdan deyir, gedim ölüm şəhid olun. Bu şəhidliyin bir qəpik qiyməti yoxdur. Mömin adam həyatdan bezmir. Həyatda müvəffəqiyyət qazanan adamın ölümü dəyərlidir. Həyatda əlindən heç nə gəlməyənin yox. Sadə sual verim sizə. Dəyərli şey Allah yolunda qurban versən qiyməti var ya dəyərsizi. İlk qurban Habillə Qabilin davası nə üstə idi Adəmin oğlanları. İkisi də qurban gətirdi. Qabilin qurbanı qiymətsiz idi, Habilinki dəyərli. Allah onu qəbul elədi. Şəhid ömrünü Allah yolunda verir. Gəlin bu ömür dəyərli ömür olsun ki, qiymətli olsun. Yoxsa heç nə bacarmıram, yaşamaqda şansım gətirmədi, ölsəm yaxşıdır, yox. Bu məntiqdir. Hamıdan gözəl yaşamağın yolunu bilən dəyərli insanlar idi, alim idilər, ziyalı insanlar idi, öz dövrünün ləyaqətli insanlar idi. Həyatı da gözəl tərzdə yaşamışdılar. Həyat necədirsə ölüm də elədir. Ölüm həyatın məntiqi sonluğudur. Düz yaşayıb, düz ölmək dərsini Kərbəla məktəbi bizə öyrədir. Kərbəlanın bizə aşıladığı dəyər budur. Qara dərlidir, amma mərifətə bax. Mərifət bu dərəcədədir ki, gəlir İmam Hüseyin ağadan döyüş icazəsi istəyir. İmam Hüseyin ağa icazə vermir. Deyir ki, yəqin, narahatçılıq var, istəyirsiniz gəlin qabağa, bir dəfə əmli otursunlar, mənim sözüm kəsilir hər dəfə. Rahat oturun ki, mən sözümü davam edəyim. İmam səndən döyüş izni alır, imam icazə vermir. Bir müddətdən sonra təkidlə xahiş eləyir, belə bir söz deyir, deyir, yəqin ki, rəngim qaradır. Mən qulam, dəyərsizəm, dəyərsiz adamlara icazə vermişsən, sənin yolunda şəhid olsun. İmam icazə verir, gedir, döyüşür, atdan yerə düşür. İki qulam haqqında bunu yazıblar. Bir də qulam-ı türki deyirlər, türk qulam. Qulam cavana da deyirlər. Deyir, bu atdan yerə düşür, atdan yerə düşəndə deyir, əssəlamu aleykə ya Əbə Abdillah. İmam da bilirsiniz, axı, bir-bir bütün şəhidləri ziyarət edir can verməmişdən qaba. Deyir, bu düşür atdan yerə, özü də qulamdır. Yəqin bəlkə deyirlər öz-özünə fikirləşir ki, şəhidlərin hamısını ziyarət edən İmam Hüseyn, görəsən mənim də başım üstündə gələr, yoxsa yox, məndə bu ləyaqət var ya yox. Deyir, bu yerdə uzanıb, birdən görür ki, kimsə bunun başını yerdən götürür, çəksin dizinin üstünə. Bu gözün açır, baxır, görür İmam Hüseyn də gəlib, dayanıb baş üstündə, başını yerdən götürür, qoysun dizinə. Baxır imamın başı dizinin üstə, təzdən bu üzünü çəkir, üzünü qoyur torbağa. Öz-özünə fikirləşir ki, məndə nə ləyaqət var, məndə nə qiymət var. Ki, imam başımı çəksin dizinin üstünə qoysun. Çəkir, üzünü qoyur yerə. Birdən görürlər ki, İmam Hüseyn əyilir, üzünü onun üzünə qoyur.
əylir, üzünü yapıştırır onun üzünə. İki nəfərin üzünə üzünü qoyur. Bir oğlu Əliyəkbərin, bir də bu qulamın. Bu üzünü çəkir torpağa qoyur, imam da əylir üzünü üzünə qoyur. Ondan sonra gözünü açır. Deyir, mən misli, mən misli. Vəza İbn-i Rasulillah xəddəhu alə xəddi. Deyir, kim mənim kim ola bilər? Ki, Peyğəmbərin oğlu Zəhranın balası üzünü mənim üzümə qoyur. Və bu halda can verir. Bu halda dünyadan köçür. Görün, mərifət bir qara rəngli və yaxud başqa bir rəngdə olur olsun. Qulam ki, cəmat ona dəyərsiz baxır, hara apardı, çatdırdı. O qara qulam haqqında İmam Hüseyin ağa dua eləmişdi. İlahi, bunun üzünü ağ elə, bədəninin ətrini təravətdə elə. Deyir, Kərbəla səhrasında, cənazəsində yaxınlaşanda müşk qoxusu, ətri bütün Kərbəlanı bürümüşdü. Doğrudan da xoşbəxt insanlar idi. Çünki həyatın mənasını başa düşmüşdülər. Nə üçün yaşayıb, nə üçün ölmək lazımdır, bunu anlamışdılar. Qısa ömrü Allah deyən kimi yaşadılar, Allah istəyən kimi yaşadılar. Əbədiyyət qazandılar. Digər tərəfdən isə insan adına layiq olmayan yırtıcı dırnaqarası insanlar. Namaz da qılırlar, oruc da tuturlar, amma dinin əlifbasını başa düşmürlər. Buna böyüklərə də, kiçiklərə də, hamımıza bir kiçik qardaş kimi tövsiyə edirəm. Mənim bu sözümü heç vaxt yaddan çıxartmayın. Çünki bu söz mənim sözümdür. Mən başa düşdüyüm həqiqətlərdən biri də Kərbəla hadisəsində budur. Mən bunu çox yerdə demişəm, burada da deyirəm ki, heç vaxt yaddan çıxartmayın ki, İmam Hüseyn əleyhissalamın namaz qılan məcid əhli olan müsəlmanlar öldürdü. Bunu yaddan çıxartmayın. İmam Hüseyin əleyhissalamı Xristiyan öldürmədi, Yahud öldürmədi. İmam Hüseyin əleyhissalamı Əliyan Vəliyullah deyənlər öldürdü. Bunu yaddan çıxartmayın. Şimr kim idi İmam Hüseyinin başını bədənindən ayıran? Ən alçaq adam. Tarixə qayıdın, baxın. Görün, Siffeyn döyüşündə necə Həzrət Əlinin yanında Muaviyyəyə qarşı vuruşurdu və yaralanmışdı. Cəmat baxırdı, dedi, xoş bunun halına, bu necə insandır ki, Əlinin yolunda az qalıb şəhid olsun. Axır necə oldu? Axır bu oldu ki, gəldi Hüseyin qatil oldu. Və deyirdi ki, qiyamətdə ümidim bunadır ki, Hüseyini öldürmüşəm, bəlkə buna görə Allah məni cənnətə apara. İnsan belə də ola bilir. Ona görə Kərbəla bizə bunu öyrədir ki, bugün namaz qılmaqla dör. Axırızdan həmişə nigaran olun ki, görəsən aqibətim necə olacaq. Allahdan möhkəm yapışın. Zaman da çətin zamandır. Axir əz zaman. Hədislərdə var, zaman gələcək. İmanı əldə saxlamaq, köz parçasını əldə saxlamaqdan çətin olacaq. Çətindir. Adam haqqını haqdan seçsin. Hamı danışır, baxırsan, görürsən, hansı düz danışır. Hansı düzdür, hansı səhvdir. Hər şey qarışıb. Gərək Allahdan möhkəm yapışasan ki, Allah hidayət eləsin. Düz yola istiqamətləndirsin. Aqibəti insanın xeyri olmaz. Kərbəla bunu öyrədir ki, heç vaxt məğrur olmayın. Axırızdan nigaran olun. Bugünün namaz qılanının axırı Allah eləməsin, kafir ola bilər. Bugünün şərab içəninin axırı mömin ola bilər. Bu, yəni heç kəs sığortalanmayıb. Aqibətindən arxain ola bilməz. O Əlinin yolundaydı. Gəldi Hüseyin qatil oldu. Hür Yezidin yolundaydı. Gəldi Hüseyin tərəfdar oldu. Hür Yezidin döyüş qoşununun komandanlarından biriydi. Və İmam Hüseyni mühasirəyə almışdı. Amma içində nur var idi. Onu İmam Hüseyin görürdü onu, amma cəmaat bilmirdi. İmam Hüseyin ona dedi, "Səkilətka ummukə." Anam matəmində ağlasın, Hürrə dedi. Hür dedi ki, sizin anınız elə bir adamdır ki, onun adını dilimə gətirmərəm mən. Ləyaqətim yoxdur, xanım Zəhranın adını çəkin. Burada balaca mərifət, ədəb göstərdi xanım Zəhraya. Bu ədəbi səbəb oldu ki, tək bunu deyə bilmərəm, neçə səbəb ola bilər, biri də bu. Axırda deyir, gördüyü bunun bədəni titriyir, Yezidin qoşununun komandanlarından, başçılarından biri. Biri dedi ki, məndən soruşsalar, bu qoşunda ən şücaətli adamlardan biri kimdir, sənin adını çəkərəm, sən nədən qorxursan? Dedi, yox, özümü cənnətlə cəhənnəm arasında hiss eləyirəm. Bu başqa qorxudur, döyüş qorxusudur. Və
Ve dedi, and olsun Allah'a ki cenneti seçirəm. Ve dedi, başa aşağı halda gəlir İmam Hüseyin'e tərəf. Öz-özünə düşünür ki, ilahi, mən də bağışlanaram. Bu döyüşün səbəbkarı mənəm. Mən mühasirəyə almışam. Öz-özünə narahat gəlir, başı aşağı xəcalət çəkir ki, görəsən nə olacaq? İmam Hüseyin onu qarşılamağa çıxır və qoymur o üzr istəsin. O ağzını açmamış İmam Hüseyin onu uzaqdan görür, deyir, irfə ərəsək, başı qaldır. Başı qaldır ki, bizim dərgahımıza belə gəlmə. Bu qapıda bağışlanaram. Həlli min tövbə, mənim üçün də tövbə var. İmam deyir, bəli. Bağrına basır, qucaqlayır. Onu qucaqlayır, deyir, gəl daxil ol çadıra, sənə xidmət edeyim, İmam səndir. Bilməm, nə qulluq eləyəcəkdi ona. Deyir, yox, icazə verin, döyüşə getsəm yaxşıdır. Bəlkə də nigaran idi ki, içərdə 3 yaşlı uşaqlar, qızlar onu görər, yadlarına düşər olar. İlk dəfə o qorxutmuşdu. Bəlkə xanım Zeynəbi görməkdən çəkinirdi. Çünki birinci dəfə qoşun gördülər, hürrün qoşunu idi Kərbəlada. Uşaqlar çox qorxmuşdu. Deyir, icazə verin, mən döyüşə gedim. Deyir, buyur, get. Gedir, döyüşür, atdan yerə düşür. Bir saat bundan qabaq Yezid tərəfdarıdır. Bəlkə də deyir ki, görəsən, İmam Hüseyin gələcək mənim də başımın üstündə. Mən ki, bu cinayətdən sonra gəlmişəm. Görür ki, ağa gəldi başımın üstünə, əyildi, onun da başını götürdü, qoydu dizinin üstünə. Dedi, əntəl hur kəmə səmmət kə ummu kə hurrən. Anan sənə nə gözəl ad qoyub, sən azadsan, hürsən, həqiqətən də hür insansan. Sən bugün şeytanın əsirliyindən azad olub, azad oldun, haqqa qovuşdun. Və bir nəfər deyir ki, mən gedib hürri ziyarət eləməzdim. Nəvafisdədir onun qəbri, biraz İmam Hüseynin qəbrindən kənardadır. Deyirdi ki, mənim nəsə xoşum gəlmirdi ondan. Yatdım, yuxuma gəldi İmam Hüseyin ağa, dedi, hürri ziyarət eləməsin ziyarət, mən səni qəbul eləmirəm. Bir insan hansı uçurumdan hara bir saatin içində hara uzala bilir? İmamlar gəlir deyənir onların qəbrində, deyib, əbi, əntum və ummi, atamız, anamız sizə fəda olsun, bu ziyarətnamələri oxumusunuz. Yəni, bunu məsumlar deyib, bi əbi, əntum və ummi, ata, anamız sizə fəda olsun. Adam bilmir, necə olacaq, Kərbəla bu təhlükəni insanlara çatdırır. Çox şey danışmaq olar. Namazdan danışsın Kərbəlada nümunəsi. Orucdan danışsın Kərbəlada nümunəsi. Təvəkküldən danışsın Kərbəlada nümunəsi. Zikirdən danışsın, Allahı yad eləməkdən Kərbəlada nümunəsini görürsən. Quran deyir, Ələ bi zikrillah tətməinnül qulub. Qəlblər Allahı yad eləməklə aram olar. İnsan elə bilir ki, filan şeyim yoxdur, onu əldə edeyim, rahatlaşaram. Görür, yox. Əldə edir, başqa şey istəyir. Onu əldə edir, başqa şey istəyir. Qəlb rahatdır. Allah bir sadə şey başa salır. Deyir, dünyanın hamısını sənə versələr, sən rahat olmayacaqsın. Sənin içində bir yanğı var ki, dünya onu söndürə bilməyəcək. O odu başqa şey söndürür. O odu nə söndürür? Ələ bi zikrillah tətməinnül qulub. Ürəklər ancaq Allahı yad eləməklə sakitləşir. Onu Aşura gecəsində canlı şəkildə görürsən. Təsəvvür eləyin, 30 min qoşunun mühasirəsində 100 neçə nəfər adam. 72 şəhid deyirlər, səhv şeydir. Kərbəlada 130 neçə nəfər şəhid olub. Bizdə nəsə qalıb 72 şəhid. 100 neçə nəfər adam 30 minin mühasirəsində bilirlər ki, şəhid olacaqlar. Birinə ölüm hökmü versələr, kamerasına bax, gecə səhərəcək, sabah mən öldürəcək. İstirab içində nə vəziyyətdə olur? Hərdən psixologlar müşahidə edirlər ki, bu nə hallar keçirdir. Hamısı dəli kimi olur. Amma bu insanların vəziyyətinə bax. Bunlar deyib, gülüb, zarafat edirlər bir-birinlə. Bureyr qoca kişidir, Bureyr. Yanındakı ilə zarafat edir. Yanındakı deyir ki, sən bu nə vaxtın zarafatıdır? Zarafat yeridir, 30 min qoşun bizi mühasirəyə alır. O da elə eyni fikirdə olan adam bunu danışdırmaq istəyir. Çünki bu zarafatçıl adam olmuyor. İndi birdən-birə zarafat eləyir. Deyir, bu nə vaxtın zarafatıdır düşmən əhatəsində? Deyir, get qəbiləmdən də sorur, mən heç cavanlığımda da zarafat eləyən adam olmamışam. Yəni, çox deyib gülən, həddən artıq zarafat eləyən olmamışam. Amma bu gecə gülmək vaxtıdır, deyib gülmək vaxtıdır. Kim sevinməsin məndən başqa? Kim sevinsin məndən başqa? Bu vaxtı mən, sabah bu vaxtı Peyğəmbərin huzurunda olacam. Əlinin huzurunda olacam.
Bak bu əqidə çox güclü bir xalq bu cür düşüncəyə sahib olsa, bu xalqa ölüm olmaz heç vaxt. Bu aramlığı nə verir insana? Niyə bunun qəlbi sakitdir? Qəlb Allahın zikri ilə, Allahı yad ediblər, Allahın zikrinə qərq olublar deyə bu aramlıq fəzası Kərbəlada hakimdir Kərbəlaya. Çox söz danışmaq olar, amma mən sözümü bundan artıq uzatmaq istəmirəm, vaxtınızı da çox almaq istəmirəm. Bizim xalqımızın ən böyük dəyərlərindən biri Kərbəla dəyəridir. İmam Hüseyn əleyhissalam bizim xalqımızın qəlbində xüsusi dəyərə malik bir insandır. Və bizim bir millət olaraq, mən bunu neçə yerdə demişəm, Allaha çox şükür eləməliyik ki, Allah bizə bu neyməti verir. Biz bir ailəyə, Peyğəmbər ailəsinə 100 illərdir əza saxlayan bir millətdir. Və əza saxlayan millət böyük millətdir. Çünki eqoist millətdir. Bir xalq başqasının qəminə ağlaya bilirsə, imamın qəmini, Peyğəmbər ailəsinin qəmini öz şəxsi qəminə çevirə bilirsə, böyük xalqdır, vallahi bu. Bizə adi gəlir bu. Amma min illər keçib bu od bizim ürəyimizdə sönmür. Çünki bu imanla xəmrimiz, İmam Hüseyn məhəbbəti ilə iman qarışıb bu möcüzəni yaradıb. Mən Aşura günü baxırdım, öz məscidimizdə idim, sonra da başqa yerlərə də baxdım. Nə gözəl mənzərələr vardı. Qəm necə birləşdirmişdi insanları. Qəm mənəmsiliyi yandırır. Qəm özünü insana unutturur. Qəmin gözəlliyi bilirsiniz nədədir? Qəm insanı özündən çıxardır. Biz nə qədər deyim, mən, mənim işim, mənim maşınım, mənim pulum, mən bütün günü öz başımıza təvaf eləməklə, hamı öz şəxsi işləri ilə məşğuldur. Amma bir gün gəlir, hamı öz dərdini kənara qoyub başqasının, düz dilim gəlmir İmam Hüseynə başqası deyəm. Amma hər halda bu millət üçün böyülüdür ki, kiminsə qəmi ilə yanır, öz dərdini yaddan çıxardır və bu böyük bir nailiyyətdir. Nailiyyət deyə bilmərəm, bu neymətdir Allah bunu bizə verir. Gedin bugün Məkkəyə, Mədiniyə, baxın Peyğəmbərin vətəni. Ən çox toy elədikləri günlər bu günlərdir, Məhərrəm ayında. İmamların qəbrinə baxın. Bir dənə imamzadə yox, bir seyid dünyadan köçür, Əhl-i Beytə bağlı olduğu üçün bizim xalq onun qəbrini pir eləyir, ziyarətgah eləyir və vəsaitin xərcləyir, onu yaşadır. Pərvanə kimi başına dolanır. Bu, böyük bir neymətdir. Və bu, Allahın İmam Hüseynə verdiyi əvəzdir. Allah bu məhəbbəti qəlblərə salır. Mən baxırdım məsciddə məclisə, 20 yaşında oğlan elə yana-yana ağlayır. Düşünsən, bu necə olur? Necə baş verir bu? Axı, bu bir şeyi neçə dəfə eşidib ağlamaq olar? Neçə dəfə bir şeyi eşidib, hər il eyni hadisələri danışırsan, insanların gözünün yaşı qurumur. Bu Allahın möcüzəsidir. Eyni hadisəyə bu qədər yanma. Mən baxırdım ki, necə ürək yandırır insanlar, bu Allahın İmam Hüseynə verdiyi əvəzdir. Allahın İmam Hüseynə verdiyi əzirdir və bizə verdiyi neymətdir. Xanım Zəhra İmam Hüseyni gətirdi Peyğəmbərin yanına, təzə dünyaya gəlmişdi. Uşaq dünyaya gələndə cəmat sevinər, İmam Hüseyni qucağına götürdü Peyğəmbər, ağlamağa başladı şiddətlə. İmam Hüseyn qucağında körpə uşaqdır, xanım Zəhra gətirib atasına təqdim edir. Hüseyin yeganə uşaqdır ki, doğulmağı matəm oldu. Ailə matəmlə qarşıladı. Peyğəmbər ağlayır, Həzrət Zəhra baxır, deyir, atacan, niyə ağladınız? Deyir, sənin bu oğluğu Kərbəlada şəhid eləyərlər. Onun özünü, yaxınlarını öldürərlər. Onun başını bədəndən ayırıb nizələrə vurarlar. Onun başını şəhər-şəhər gəzdirərlər. Onun bacılarını, qızlarını əsir eləyib apararlar. Peyğəmbər danışır, xanım Zəhra ağlayır. İkisi də ağlayır. Birdən xanım Zəhra bu sualı verir ki, atacan, bəs mənim Hüseynimə ağlayan olacaq ya yox? Mənim Hüseynimə ağlayan olacaq ya yox? Peyğəmbər onda sizin xəbərinizi qızına verir, sizin barədə danışır, sizin barədə. Deyir ki, mənim ümmətimdən olan kişi və qadınlar, hər il toplaşacaqlar, oğlu ölən ana kimi sənin Hüseyni ağlayacaqlar. Hər il. Və bu davam edir. Onda Həzrət Zəhranın ürəyi şad olur. Qəlbi şad olur. Nə qədər istədilər, aradan aparsınlar, mümkün olmadı. İmam Hüseynin qəbrini dağıtdı mütəvəkkil, qadağa qoydu. Dedilər, olmaz, itirmək istədilər. Cəmaat bir ağac əkdi Kərbəlanı
nişana koydu gəldilər İmam Hüseynin qəbrinə. Bir gün dedi ki, əl kəsilsin. Kim Kərbəlaya getmək istəyir, əlini versin, getsin. Belə bir qanun qoydular rəsmi. Özü də sağ əli kəsilir. Cəmaat gəlirdi, əlin qoyurdu taxtanın üstünə, balta ilə kəsib gedirdilər Kərbəlaya. Bir qoca, bir nəfər deyib, bir qoca kişi baxırdım, gəldi. Dedi, hara gedirsən? Gömrüyü düzəltmişdilər, gömrüyü. Hara gedirsən? Dedi, Kərbəlaya. Dedilər, bilirsən də qaydanı, əlin kəsilməli, dedi, bilirəm. Gördülər, sol əlin qoy, dedilər, sol yox, sağı gətir. Dedi, sağı açdı, dedi, sağı keçən dəfə vermişəm. Bu, növbəti səfərimin. Bu, möcüzədir, İmam Hüseynin möcüzəsidir. İmam Hüseyn belə bir möcüzə yaradıb. Allah onun məhəbbətini bizim ürəyimizə salıb və bu yanğı heç vaxt sönməyəcək. Yəqin ki, burada əzadarlıq olacaq. Mən bir məsələyə işarə edib sözümü tamamlayıram. Deyir, bir nəfər deyib, baxdım İmam Hüseynə, gördüm ki, susduqdan dodağı quruyub. Deyir, dedim ki, axır saatlarda İmam Hüseyn can verir. Deyir, dedim ki, qoy gedim, su aparım, verim, bəlkə axır vaxtda Həzrət Zəhranı şad eləyərəm. Gezid qoşundan. Dedi, qoy, mən su aparım, verim, bu içsin. Deyir, gəldim Ömər Sədə, dedim ki, xahiş edirəm, icazə ver, biraz su aparım, verim. Bəl, ondan sənə ziyan toxunmayacaq, İmam Hüseyn can verir. Deyir, dedi, apar, ver. Deyir, su qabını doldurdum, aparım İmam Hüseyni, axır saatında bir içim su verim. Deyir, mən gedəndə gördüm, Şimir gəlir. Gəlir, deyir, baxdı mənə, dedi, hara gedirsən. Deyir, dedim, aparıram Hüseynə, su verəm son nəfəsində. Deyir, gördüm, əbasını çəkdi, əbasını çəkəndə gördüm, İmam Hüseyn ə.səlamın kəsilmiş başını aparır. Ki, istədim bir savab iş görəm, o da əlimdən çıxdı. Amma deyir, titriyirdi, bədəni titriyirdi. Deyir, bədəni titriyirdi, deyir, dedim, başın kəsən sən oldun, sən nədən qorxursan? Deyir, mən onun başın bədənindən ayranda bir xanımın səsini eşidirdim. Elə hey deyirdi, məzlum balam, məzlum balam. Ələ lənətullah, ələ cəhəni zalimin, lə havlə və lə quvvətə illə billah, ələ aliyyil azim.